Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov piyada keçidinin texniki göstəriciləri barədə Prezident İlham Əliyevə məlumat verdi. Yüksək zövq, tam fərqli görkəm, müasir texnologiyalar əsasında inşa olunan bu keçid paytaxtda yeni piyada keçidlərinin tikintisi ilə bağlı aparılan kompleks işlərin tərkib hissəsidir. Prezident İlham Əliyevə məlumat verildi ki, Bakı, Quba, Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 7-ci kilometrliyində Bakı Beynəlxalq Avtovağzal kompleksi ilə metronun avtovağzal stansiyası arasındakı ərazidə əsas yolun hərəkət hissəsi genişləndirilərək zolaqların sayı 4-ə çatdırılıb. Bakı şəhərinin şimal girişində xüsusən günün pik saatlarında yaşanan tıxacların aradan qaldırılması məqsədi ilə icra olunan bu layihə çərçivəsində 20 yanvar dairəsində yolun hərəkət hissəsi 10 metrə qədər, magistral yol Bakı Beynəlxalq Avtovağzal kompleksi qarşısından keçən hissədə hər iki istiqamət üzrə bir hərəkət zolağı önündə genişləndirilib. Yeni inşa olunan piyada keçidi Heydər Əliyev Parkının yaxınlığında yerləşir. 2000-ci ildə salınan və həmin il açılışında Ulu Öndər Heydər Əliyevin şəxsən iştirak etdiyi bu park rayon sakinlərinin ən sevimli məkanıdır. Bu keçidin inşasına qədər ərazidə piyadalar üçün çox böyük çətinliklər olurdu. Onlar xüsusən günün pik saatlarında yolu keçməkdə böyük problem gözləşirdilər. Bundan başqa, piyadaların bu ərazidə yolu keçməsi nəqliyyat vasitələrinin hərəkətinə də mane olurdu. Beləliklə, ərazidə piyadalar təhlükə, avtomobillər isə tıxacla qarşılaşırdılar. Yeni keçidin inşası bütün bu problemləri həll etdi. Burada fiziki məhdudiyyətli insanların rahatlığını təmin etmək üçün iki müasir lift quraşdırılıb. Bu qurğunun inşası qısa müddətə, eyni zamanda yüksək keyfiyyətlə aparılıb. Belə keçidlər yollarda istər piyadalar, istərsə də sürücülərin təhlükəsizliyi və rahatlığını təmin edir. Bundan başqa, onun belə müasir üslubda inşası yerləşdiyi ərazinin gözəlliyinə əlavə rəng qatır. Xətai rayonunda istifadə edilən yeni keçid müasir görünüşü ilə fərqlənir. Bu ərazidə yolun hər iki tərəfində yaşayış binaları, sosial və yaşayış obyektləri, istirahət parkı və digər infrastruktur mövcuddur. Bu baxımdan keçid piyadaların yolun sağ və sol tərəfinə maneəsiz, təhlükəsiz keçməsini təmin edir. Avtomobil yollarında piyadaların təhlükəsizliyini təmin etmək məqsədi ilə hərəkətin intensiv olduğu ərazilərdə yeraltı və yerüstü piyada keçidlərinin inşasına xüsusi diqqət yetirilir. Son dövrlərdə paytaxtda bu istiqamətdə görülən işlərə nəzər salsaq, bunun şahidi olarıq. Belə ki, 2018-2019-cu illərdə Bakı və şəhər ətrafı yollarda, həmçinin magistrallarda 7 yerüstü və yeraltı piyada keçidi istifadəyə verilib. 2020-ci ilin əvvəlindən indiyədək paytaxtda Heydər Əliyev prospekti ilə Zəki Məmmədov küçəsinin kəsişməsində yeraltı piyada keçidi, Moskva prospekti ilə 20 yanvar küçəsinin kəsişməsində və Niyapol küçəsində yerüstü piyada keçidləri inşa olunub. Hazırda Azadlıq prospekti,
Qala Pirallahı, Mərdəkan Buzovuna, Bakı-Sumqayıt yolunda və digər ərazilərdə piyada keçidlərinin inşası yekunlaşmaq üzrədir. Bundan başqa bir neçə yerdə isə bu cür qurğuların tikintisi davam edir. Dövlətimizin başçısı görülən işlərlə bağlı tapşırıq və göstərişlərini verdi.